Günlüt istiqamətində, Günlüt kəndi ətrafında yerləşən hakim yüksəkliklər bizə həm həmin istiqamətdə düşmənin qısa bir müddətdə gizli hücuma keçməsinin qarşısını almaq üçün daha əhəmiyyətli idi və eyni zamanda bu yüksəklikdən düşmənin Qarabağ istiqamətində keçən görülən yollarının nəzarət altında saxlanılması və istənilən anda ora müdaxilə edilməsi üçün daha böyük əhəmiyyət daşıyırdı. Bu yüksəkləri ələ keçirilməklə düşmənin tam olaraq ön xətt mövqeləri və düşmənin dərinliyinə doğru bütün ərazilər, onların fəaliyyəti bizim müşahidə və atəşimiz altında saxlanıldı. Üstdən aşağı baxırdı biz onların postuna. Ora çox sərt olduğuna görə onlar təsəvvür eləmədilər ki, Qızılqaya dağının başına bir tərəfdən çıxmaq olar. Biz gecə ilə ora qalxdıq, orada mövqeylər quruldu. Artıq səhər tezdən düşmən ayıldığında, yəni baxdı ki, bütün hakim yüksəklər götürülüb. O əməliyyat tarixə yazıldı. Demək olar, itkisiz 11 min hektar ərazi geri qaytarıldı. Çox düzgün, ağıllı, qəfilliyi saxlamaqla o fəaliyyət icra olundu. Neçə illər həsrətində olduğumuz bir əraziyə ayaq basmaq insana çox belə qurur verir, sevindirir. Ən azından Günlüt də köhnədən yaşayan şəxslərin yanında istər-istəməz tam belə rahat ürəyi açıq olur ki, yəni ki, biz Günlütü düşməndən azad eləmişik. Kəndin cəmaatı qəbristanlığa ziyarət eləməyə gəldi. 44 maşın gəldi. 50 metr məsafə vardı orada. O 50 metri gedə bilməyənlər vardı. Ayağı tutulanlar vardı. Dizim-dizim gedənlər vardı. Düşmən aprel döyüşündən aldığı zərbədən sonra mən deyirəm ki, ikinci zərbəni də Günlüt əməliyyatın ziraatında aldı və Əlahiddin Qoşun ordunun gücünü qəbul etdi ki, Əlahiddin Qoşun ordu hansı gücə malikdir.